Hətinən artıq məscid tikintilərində təkəllüf etməmək. Yəni çox özünü yormamaq. Yəni səndən tələb ondan nədir? Məscid tikməkdir. Heç kəs sənə vacib etmir ki, etmək ki, məscid tikəndə bəlli bəzəkləyəsən. Naqşlı desən, artıq özünü yormağa ehtiyac yoxdur. Rəngləmək, sarı, qırmızı, göy, türbə-tür əlvanlar var məscidlərdə. Yəni bunlar həm də necə qeyd elədiyi dərsin əvvəlində də Bunda sünnəyə müxalifdir. Və həmişə alimlər dediyim kimi ixtilaf ediblər. E, qiblə istiqamətində ayələrin yazılmasında bəzi alimlər, yəni naxışlayırlar, naxışla. Görmürsüz də. Elə bir formada yazdılar ki, oxumaq belə olmur. Və mənim adım ki, ibret almaq da ailədir. Bunu elə rahat bir şəkildə şey oxuya biləydilər. Elə bir naxışlarla çəkillər ki, yəni bunu mahir adam baxmasa belə başa düşməyəcəyiz, orada söhbətə gedir. Yəni ki, yazan özü bilir ki, nə yazır. Və o vaxtda bəzi alimdə dediyim kimi icazəli görənlər olub, görməyənlər də olub. Amsemam Malik deyir ki, bəzi zaman da bunu icazə verə bilər, deyir ki, problem yoxdur. Çünki Osman radiyallahu qiblənin istiqamətində qiblə tərəfdə ayə yazdırıb. Bunu da göstərək ki, deyir, o vaxt insanlar səhabil inkar eləyə bilməyibl, deməli caizdir. Hər halda bütün məscidi bəzəmək lazımdır və bütün məscid ətrafında ayə yazmaq lazımdır. Uzaqbaşı deyək ki, Osman radiyallahuun əməlinə uyğun olaraq məscidin qiblə tərəfinə isə bir ayə yazmaq olar. Lakin bütün məscidi bəzəmək, naqışlar qoymaq, yəni məctəl bunun üçün təyin olunmub. Bu gün insanlar Məktəbləri bəzəməkdə yarışırlar. Məqsəd tamamil itib, qəyyətib. Görə kimin məscidi daha gözəldir, kim daha gözəl məscid, daha böyük məscid tikəcək, naxışlı, bərlı bəzəhli, rəngli, xeyr, bəs bu deyil. Məscid odur ki, məktəblərin təmirindən, məscidlərin inşa olunmasından məktəblər var, o da nədir? Bu dediyimiz məscidlər məqsid, məqsədlər və onların ən başda nə durur? Alim məktəbdən ibadət. İbadət olunsun, o məsciddə ibadət olunsun deyə, Quran oxunsun və zikir olunsun deyə.